Salam əziz 9-cu sinif şagirdləri. E, buraxılış imtahanına yaxınlaşıırıq və bu imtahanla əlaqədar silsilə məvzularımızın izahları davam edir. E, bundan əvvəlcə dərslər funksiyalar mövzusu ilə bağlı izahlar e, yüklədim. İndi isə bugünkü dərsimiz tənliklər mövzusu olacaq. Tənliklər və tənliklər sistemi. Gəlin ötən illərdə buraxılışa Tənliklər və tənliklər sistemi ilə bağlı düşən suallara baxaq. Deməli, belə bir sualla başlayaq. 25 bölünsün x = 30 bölünsün 4. Bu tənlik mövzusuna aid ən sadə sualdır. Nəyə aiddir bu? Tənasıbə aiddir. Biz bilirik ki, iki bölmənin bərabərliyinə tənasıb deyilir. Baxın, burada bir bölmə var, burada da bir bölmə var. Bunların bərabərliyi tənasıb adlanır. Vətənasibin belə bir xassəsi var, kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni bax bunlar kənar hədlərdir, kənarda duran hədlər. Bunlar isə orta hədlərdir, ortada duran hədlər. Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni orta hədləri bir-birinə vuracağıq, bərabər eləyəcəyik, kənar hədləri bir-birinə bir-birinə vuracağıq. İndi həll eləyək bunu. X vurulsun 30 bərabərdir 4.25-ə vuranda eləyəcək 100. X də bərabərdir 100 bölünsün 30. Uşaqlar, yadınızda qalsın həmişə x-in qarşısında duran ədəd məxrəcə yazılır. Yəni bəzi şagirdlər var ki, onlar bu mərhələdən sonra 30 bölünsün 100 yazırlar. Yəni burada 30 bölünsün 100 olmayacaq ha yüzdə bölünsün otuz olacaq. Yəni x-in qabağındakı ədəd məxrəcdə yazılmalıdır. Bunu yaddınızda saxlayın. İndi bax hər tərəfi 10-a bölürük, olur 3/10. Deməli burada 3/10 cavabı yoxdur, çünki 3/10-u qarşı tərəfə gətirib o cür cavab yazıblar. Biz də qarşı tərəfə gətirə. 10-u 3-ə böləndə 3, 3 dəfə 3-ün 9, qalıqda 1 qalır. Olacaq 3 tam 1/3 x kvadratı çıxılsın 10x üstə gəl q bərabərdir 0. Tənliyin köklər fərqi 4 olarsa q-nu tap. Bax bizə nə deyir? Tənliyin köklər fərqi 4 olarsa. Demək ki, tənliyin köklər fərqini biz riyazi şəkildə ifadə etməyə bacarmalıyıq. Tənliyin köklərini x1 və x2 ilə işarə etsək, bunların fərqi bizə deyilir ki 4-dür. Uşaqlar, indi bu çevrilmiş kvadrat tənlikdir və burdan Vieta teoremi tətbiq eləsək nə ala bilərik? Ala bilərik ki, köklərin cəmi 10-a bərabərdir. Baxın, bunun birinci sətrini misalda verə, ikinci sətrini isə özümüz aldıq. Çünki Vieta teoremini bilirik. Vieta teoremində deyilir ki, kvadrat çevrilmiş kvadrat tənliyin köklərinin cəmi ikinci həddin əks işarə ilə götürülmüş ikinci həddin əmsalının əks işarə ilə götürülmüş qiymətinə bərabərdir. Bu da 10 eləyir. Ya yəni, köchlər cəmiyə bax burada duran əmsalın əks işarəsinə bərabərdir. İndi bunları tərəf-tərəfə toplasaq <coughs> baxın x1 ilə x1-i 2x1 Mənfi -x2 müsbət x2 bu da 0-a gedir. 4-ü toplayanda 14 edir. Buradan da x1 = 7 olaraq. Gətirib burada yerinə qoysaq x1-in yerinə 7 qoysaq 7-nin üstünə gələndə 10 eləyir, 3 gələndə. Demək ki x2 də bərabərdir 3 olacaq. İndi bizə deyir ki, Q-nu tap. Q nəyə bərabərdir? Köklər hasilinə. Yəni x1 vurulsun x2-yə bərabərdir. Bu da 7 vurulsun 3 o da bərabərdir 21 edir. K-nın hansı qiymətində x kvadratı - 12x + k = 0 tənliyinin köklərindən biri digərindən 3 dəfə böyükdür. Baxın nə deyir? Tənliyin köklərindən biri digərindən 3 dəfə böyükdür. İndi bunu riyazi şəkildə ifadə etməyi bacarmalıyıq. Tənliyin köklərindən biri digərindən 3 dəfə böyükdür. Dəfə böyük vurma deməkdir. 3 dəfə böyük isə 3-ə vurmaq deməkdir. Nəyi 3-ə vuracağıq? Digər kökü. Digər kökü 3-ə vurub nə alacağıq? Tənliyin birinci kökünü. Tənliyin köklərindən biri bərabərdir digər kökündən 3 dəfə böyük. Tənliyin köklərindən biri digər kökdən 3 dəfə böyükdür. <coughs> İndi uşaqlar biz bilirik ki Çevrilmiş kvadrat tənlikdə çevrilmiş nəyə deyilir? Baş həddəm əmsalı 1 olan tənliyə deyilir. Onu burada qeyd eləyim. Görürsüz burada baş həddəm əmsalı 1-dir. Bu çevrilmiş kvadrat tənlikdir. Belə tənlik görəndə kimi tez Vieta teoremini tətbiq edirsiniz uşaqlar. Deməli çevrilmiş kvadrat tənlikdə Vieta teoreminə görə yenə də yazaq ki, köklərin cəmi nəyə bərabərdir? Bax burdakı əmsalan əks işarəli qiyməti. Burada -12-dirsə, əks işarə nə olacaq? Müsbət 12. İndi veriləni gətirək burda yerinə yazaq. X1-in yerinə 3 dənə x2 yazacam bura. 3x2 + x2 = 12. 4x2 = 12. X2 də bərabərdir nəyə? X2 də bərabərdir 3-ə. Ağar x2 3-dürsə, x1 nə olacaq? 3 vurulsun 3 bərabərdir 9. Onda k-yə nə verəcəyik, uşaqlar? K-nın qiyməti köklər hasilinə bərabər olduğuna görə x1 9 vur x2 3. Bu da 27 eləyəcək. Burda cavab olacaq 27. Diametrinin uc nöqtələri baxın. Testdə bu tənliklər mövzusuna aidd deyil, amma diametrinin tənliyini çıxardasıyıq deyə maraqlıdır. Dedim göy, bunu da yazım, sizinlə bölüşün. Diametrinin uç nöqtələri 5 -3 və -3 3 alarsa çevrənin tənliyini yazın. Çevrənin tənliyini yazın. Challenge yazaq uşaqlar. Diametrün uc nöqtələri 5 -3 və -3 3 olarsa çevrənin tənliyini yazın deyir. Deməli uşaqlar, bax biz bir dənə belə çevrə çəkək, çəkək bu çevrənin mərkəzini qeyd eləyir. Bilirik ki, mərkəzdən keçən vətə diametr adlanır. Burdan bir diametr çəkəcək. Bu diametrün ucu nöqtələri -3 3 və bura olsun -3 3. Bura olsun 5 -3. Uşaqlar, biz bilirik ki, bu nədir? Bax bu M yazaq bura mərkəz. Və bu diametrinin diametr parçasının düz orta nöqtəsidir. Və biz bilirik ki, orta nöqtənin koordinatları necə tapılır. Orta nöqtənin koordinatlarını tapmaq üçün parçanın ucu nöqtələrin koordinatlarını toplayıb 2-yə böləcəyik. Deməli, M-in apsisini tapmaq üçün kənar nöqtələrin apsislərini toplayıb 2-yə böləcəyik. Yəni -3 + 5 / 2. -3-nə 5-i 2 eləyir, 2-ni 2-yə böləndə 1. M-in ordinatını tapmaq üçün isə bunların ordinatlarını toplayıb 2-yə böləcəyəm. 3 * -3/2 bu 0 eləyir. Bu o deməkdir ki, M nöqtəsinin koordinatları 1 0 oldu. Bunu burada yazaq. 1 0. Bunu yazdıq. İndi uşaqlar, bax buradan bura qədər məsafə nədir? Radiusdur. Bu radiusu qeyd eləyəm. Və bu radiusun uzunluğunu tapmaq lazımdır. Radiusun uzunluğunu iki nöqtə arasında ki, məsafə düsturuna əsasən tapacağıq belə yaza bilərik R bərabərdir kök altında iki nöqtəsindəki məsafə düsturu nə idi? Absislər fərqinin kvadratı üstəgəl ordinatlar fərqinin kvadratı. M-in absisi 1. Çıxılsın bax bu nöqtənin absisi -3. kvadratı üstəgəl M-in ordinatı 0, çıx bu nöqtənin ordinatı 3. kvadratı bərabərdir 1 - -1 -3 elədir 4. 4-ün kvadratı 16. 0-dan 3 çıxanda -3, -3-ün üç, kvadratı elədir 9. Bu da kök altında 25 elədir, bundan da 5 çıxır. Deməli radius oldu 5. İndi biz bilirik ki, tənliyin çevrənin tənliyinə necə hesablanır? x - a² + y - b² = r² şəklində. Burada A və B nədir uşaqlar? Çevrənin mərkəzidir. Biz də mərkəzin koordinatlarını bilirik. Mərkəzin apsisi 1-dir, ornatı 0-dır. Deməli A 1-dir, B 0-dır. Gətirək yerinə qoyaq. A 1-dirsə x - 1-in kvadratı alınacaq. B 0-dırsa y - 0-ın kvadratı alınacaq. R də 5 olduğuna görə 5-in kvadratı. Və beləliklə çevrənin tənliyi x - 1-in kvadratı + y kvadrat = 25 olacaq. Çevrənin tənliyi belə olacaq. <coughs> İndi bir dəfə də başdan baxaq buna. Çünki bu biraz dəyişən sual oldu. Diametrinin uc nöqtələri 5 - 3 və və 5 - 3 və -3 3 olarsa çevrənin tənliyini yazın. Deməli uşaqlar, diametrinin uc nöqtələri verildiyinə görə biz onun orta nöqtəsini tapa bilərik. Orta nöqtə, yəni çevrənin orta nöqtəsini tapa bilərik. Deməli şey nəyi tapırıq? Absisləri toplayıb 2-yə böldük, bunun absesini tapdıq. Ordinatları toplayıb 2-yə böldük, ordinatı tapdıq. Baxın. Və m-in x y-ini bu şəkildə tapdıq. Tapandan sonra deyirik ki, indi biz buradan r-i tapmalıyıq, radiusu. Radiusu da iki nöqtə arasındakı məsafə düsturuna əsasən hesabladıq. Bax bu şəkildə. Absislər fərqinin kvadratı üstəcə ordinatlar fərqinin kvadratı. 3 vurulsun (x-1)/4 = 10x-26/8 Uşaqlar, bu da bayaqçı tənasıb tənliğlərindəndir. Tənasıb tənliyini həll eləyəndə kənar əddlərin hasilini orta əddlərin hasilinə bərabər elədik. Burda artıq bölmə şəklində verməyib, kəsir şəklində verib. Onda biz çarpaz hasillərdən istifadə edəcəyik. Əgər nisbətlər kəsir şəklində verilibsə, onda çarpaz hasilin, çarpaz hədlərin hasilləri bir-birinə bərabər olur. Yəni bax burda 4-ü vuracağam 10x - 26-ya, 8-i də vuracağam 3x - 1-ə və bunları bərabərləşdirəcəm. Gəlin bərabərləşdirək. 4 vursun 10x - 26 = 8 vursun 3 vursun x - 1-ə. Burdan uşaqlar hər tərəfi 4-ə böləram. Burada 2 qaldı. Bura artıq olduğu kimi açılacaq. 10x - 26 = 2 dəfə 3-ün 6 eləyir. 6-nı x-ə vuranda 6x 6-nı 1-ə vuran da 6. Ortada çıx var, deyə çıxma qoydum. İndi məxulları bir tərəfə, ədədləri digər tərəfə keçirək. Baxın, burada 6x var. Mən bu 6x-i keçirəcəm o bir tərəfə, amma əks işarə ilə. Burda müsbət idi, digər tərəfdə mənfi olacaq. 10x - 6x olacaq. Burdan yazaq. 10x - 6x = İndi burada da -26 var. Bunu da digər tərəfə keçirəcəm, müsbət 26 olacaq. 26 - 6 alınacaq. 12-dan 6x çıxanda 4-üx 26-dan 6 çıxanda 20 x də bərabər 20-ni 4-ə böləndə 5 eləyir. -2x + 4 2x² 2x + 2x x - 1 = n/2x - 1 / n/x¹ Bizə deyir ki, m-x n fərqini tapın. Gəlin tapaq Bu tərəf məlumdur, bu tərəfi e, üstündə işləməliyik. Bundan ötürü bu kəsrləri toplamalıyıq. Kəsrlər toplandıq məxrəclər bir-birinə vurulur, sürətlər məxrəcə çarpaz vurulur. Buna görə də bunu inkişaf oladtırıb bu ifadə bərabərdir 2x - 1 x/1 n vurulsun x/1 üstəcə n vurulsun 2x - 1. O da bərabərdir M2, üstəcəl m x + m / 2 nx - n məxrəc olduğu kimi qalacaq q = buradan x-ləri bir qruplaşdıracam m / 2 n x baxın m x 2 nx m / 2 n x-ləri çölə çıxırdım deyim m / 2 n qalır digərləri də m ilə m - n də bir qruplaşacaq m - n. İndi uşaqlar baxın, nə aldıq? Bu ifadə bərabərdir buna. Bu ifadəyənə bunun məxrəcləri eyni olduğuna görə, bayaq indi biz bunu vurub açsaq məxrəclər eyni olacaq. Məxrəcləri vurบาcaq 2x kvadratı + 2x - x + 2x - 1-i də 1-ə vuranda -1. Burda da olacaq m + 2n x + m - n. Baxın indi bax. Bu ifadənin onun məxrəcləri eyni olduğuna görə surətlər də eyni olmalıdır. Ona görə biz bu surətləri eyniləşdirib burdan m ilə n-i tapacağıq. X-in qabağında -2 dayanır, burda x-in qabağında m + 2n dayanır. Ona görə də m + 2n - 2-yə bərabər olacaq. m - n də 4-ə bərabər olacaq. Gəlin yazaq m + 2n = -2m çıxılsam n = 4-ə. Bunları tərəf-tərəfə çıxaq. Buna çıxanda 2n - (-n) elədir 3n. -2-dən 4 çıxanda -6. Burdan da n = -6-nə böləndə -2 eləyir. <coughs> n-i tapdıq -2 oldu. Gətirək burada yerinə qoyaq. -mənfi 2n müsbət 2n eləyir. Baxın, yerinə qoyaq. Bax, m çıxılsın n-in yerinə -2 yazacam. Burda -- üstəcəli eləyir. m üstəcəli 2 bərabərdir 4 alınır. Və m də bərabərdir 4-dən 2 çıxanda 2 alınır. m2 n-2 bizə deyir ki, m-n-i tap. m-n bərabərdir 2- -2

tənliyin sonsuz sayda həlli var. Biz a ilə b-nin cəmini tapmalıyıq. Əgər bu tənliyin sonsuz sayda həlli varsa, biz bilirik ki, bu nədir bu? Xətti tənlikdir. Yəni dərəcəsi 1 olan tənlikdir. Xətti tənliyin əgər sonsuz sayda həlli varsa, onda x bərabərdir a böl b kimi kəsirdə həm a 0 olmalıdır, həm b 0 olmalıdır. Yəni surət də məxrəc də 0 olmalıdır ki, bu sonsuzluq versin. Ənçə də biz buradan x-i tapıb surətin məxrəci 0-a bərabər eləyəcəyik. X-i tapmaq üçün sağ tərəfi sol tərəfə böləcəyik. Sağ tərəfi sol tərəfə böləndə bilirik ki, bölmə tərsinə vurmadır. Yəni sol tərəfin tərsinə vuracağıq. Deməli bunu tərsə çevirib bu tərəfə vurub x-i tapacaq. x = b² - 9/5 + 14/ a - 3 vurulsun bunun tərsi b - 7 a kvadratı - 8a + 15 = Bu da bərabərdir <laughs> toplandığı 9 vuranda 14 eləyən ədədlər 2 ilə 7-dir. Artıq bu çevrilmiş kvadrat üçhədlidir. Bunu aydın görürük. Bağaqdan bunu izah etmişəm. Baş həddi ilə əmsalı 1-dir. Çevrilmiş kvadrat tənlikdə Viet teoremi tətbiq olunur. Vetr teoremlə deyilir ki, köklərin cəmi 9-a, köklərin hasili isə 14-ə. Sərbəst həddi 14-ə bərabərdir. Belə ədədlər 2 ilə 7-dir. Və biz bayaqların e, kvadrat üçhədlərin vuruqlara ayrılışına aid misal izah edəndə, orada dedik ki, bu üçhədlənin vuruqlarına ayrılışı şəklində yazmaq olur. Bax, belə yazmaq olur. b-x olsun. Kökləri nə oldu? 2 ilə 7. b-2, b-7. Aşağıya dəymirəm vuruq olsun b - 7. İndi burada bax bu da çevrilmiş kvadrat üçhəldidir. Toplayanda 8, vuranda 15 eləyən ədədlər 3-nə 5-dir. Ona görə də mən bunu vuruqlara ayıracam. a - olsun 3, a - olsun 5 kimi. İndi isə vuruqlara ayrılandan sonra artıq Mən həm surəti, həm məxrəci sıfıra bərabər eləyəcəm, çünki deyir ki, tənliyin sonsuz sayda həlli var. Baxın, deyir tənliyin sonsuz sayda həlli varsa, a və b parametrlərinin qiymətlər cəmini tapın. Yəni həm surətin, həm məxrəcin sonsuz sayda həlli olduğuna görə biz bunları sıfıra bərabər eləsək, əgər surət 0-dırsa, onda b 2 və yaxud 7-dir. Məxrəc 0-dırsa, onda a 3 və yaxud 5-dir. B-nin yerinə 2 qoyanda burada 0 alınır. Ancaq burada 0 alınmır. Yəni bunun hər iki tərəfində 0/0 olmalıdır. Burada 0 alınmır. Ona görə də B = 2 olmayacaq. B-yə 7 qoysam həm burada 0 alınır, həm burada 0 alınır. Bu yarayır. Eyni zamanda A-ya 3 qoysam burada 0, burada da 0 olur. Amma 5 qoyanda, A-ya 5 qoyanda burada 0 olmur. Ona görə də burada A - 5 olmayacaq. Deməli b=7, a isə 3 olar. b=7, a=3 alınır. x kvadratı - 7x + 5 = 0. Tənliyin köklərinin kvadratları cəmini tapın. Köklərin kvadratları cəmini tapmalıyıq. Və yenə yəni də biz bunu riyal şəkildə ifadə etməliyik. Köklərin kvadratları cəmi. Yəni x1-in kvadratı + x2-nin kvadratı bu da x1 üstəgəl x2-nin kvadratı = 2x1 x2 eləyir. Müxtasar vurma düsturunu bura tətbiq elədik. Deməli tənliyin köklərinin kvadratları cəmini bizdən tapmağı tələb eləyir. Biz də bunu yazdıq. Sonra bunu bax bu şəkildə müxtasar vurma düsturuna əsasən çevirdi. Niyə bunu çevirdi? Çünki mən bunu deməli köklər cəmini bilirəm, hasilini bilirəm. Yəni bilmədiyim bir şeyi bildiyim şeyə gətirdi. Paspuçyam və hasili hardan bilirəm? Bax, burdan Vieta teoreminə əsasən bilirəm. Çevrilmiş kvadrat tənlikdə tənliyin köklərinin cəmi 7-dir, hasili 5-dir. Deməli, köklər cəmi 7-dirsə, 7-nin kvadratı, hasil 5-dirsə, bunu 2-yə böləcəyik 5-ə. 49 - 10 = 39 alınır. Cavab olacaq 39. 3 * (x - 4) = 2x - 1 belə bir tənlik verir. Bunu həll eləməliyik. Həm yəni, bu sadə bir tənlikdir. Mörtərcanı vuraq açıraq. 3x - 12 = 2x - 1. 3x-dən 2x çıxanda x -12-ni digər tərəfə tərcəhətində müsbət 12 çıxılsın 1. Bu da 11 eləyir. Cavab 11 olacaq. x kvadratı - 4x - 5 = 0. Tənliyin böyük kökünü tap böyük kökünü tapmalıyıq biz. Deməli bu tənliyin 2 dənə kökü var, uşaqlar. Bu 2 dənə kökdən bizdən böyük kökünü tapmağı soruşur. Necə eləyəcək? Yenə də çevrilmiş kvadrat tənlikdir. Viet teoremini tətbiq eləyəcəyik. Viet teoreminə əsasən toplayanda 4, deməkdir məhə, bunun əks işarəli qiyməti. Toplayanda 4, vuranda -5 eləyən ədədləri tapmalıyıq. Toplayanda 4, vuranda -5 eləyən ədədlər 5 və -1-dir. 5 və -1-dir. Bizə tənliyin böyük kökünü tapmaq soruşduğuna görə x1 = 5 cavabını götürəcəyik. Cavab burada D variantıdır. x2 - 6x - 27 = 0 tənliyinin köklərini tapın. Uşaqlar, tənliyin kökləri toplayanda 6, vuranda -27 eləyən ədədlərdir. Bunlar da 9-la -3-dür. Cavab 9 və -3 olacaq. x1 və x2 x kvadrat üstəcav 8x üstəcav 4 = 0 tənliyinin kökləridirsə, onda kök altında x1 kvadrat + x2 kvadrat + 2x1x2 bölünsün x1 kvadrat + x2 kvadratı. Bunun cavabını tapmalıyıq. Ağar deməli x1 və x2 bunun kökləridirsə, onda biz bu ifadənin cavabını tapmalıyıq. Gəlin təpə uşaqlar. Deməli uşaqlar, bunun surətində müxtəsər həmat düsturuna əsasən x1-in kvadratı + 2x1x2 + x2-nin kvadratı, yəni a kvadratı + 2ab + b kvadratı var. Bu da əslində a + b-nin kvadratıdır, demək mötərizə kvadratıdır. x1 + x2-nin mötərizə kvadratıdır. Aşağıda isə bayaqca kimi müxtəsər vurma düsturuna əsasən bax bunu belə yaza bilərik. X1 kvadratı, yox, x1 üstəcə x2 kvadrat - 2x1x2. Və artıq biz tənliyin köklər cəminin 8 olduğunu, göyü -8 olduğunu görürük. Mənim 8-in kvadratı 64 eləyir. Burda da 8-də 8-in kvadratı 64-dür. Hasil isə 4 olacaq. Yəni 2 də və 4-ün 8-i eləyir, çıx 8. 64-dən 8 çıxır. Burda 64-dən 8 çıxanda e, deməli 56 eləyir. Bu da kök altında 56 qalır. İstəşəs bunu 4 * 14 kimi ayıra bilərik. 4 * 14 kimi. Yəni kök altında 56 = 4 * 4. 4-dən də 2 çıxır olar 2 kök altında 14. Kökləri 3 və 4 olan kvadrat tənlik qurun. Kökləri 3 və 4 olan kvadrat tənlik qurun. Gəlin quraq. Kökləri 3 və 4 olan kvadrat tənlik. Biz bilirik ki, kvadrat tənlik deməli çevrilmiş kvadrat tənliyi x kvadratı + bx + c şəklindədir. Çevrilmiş kvadrat tənliyin bilirik ki, baş həddin əmsalı 1-ə bərabərdir. Burada Vieta teoreminə əsasən köklərin cəmi bax bunun əks işarəli qiyməti olacaq. Yəni 3 üzeri 4 mənfi b olacaq. Köklərin hasili isə c-yə bərabər olacaq. Buradan 2 ilə 4-ü 7 eləyir. 3 dəfə 4-ün 12 eləyir. Və aldıq ki, b = -7, c = 12. İndi tənliyimizi yazaq. x kvadratı b-nin yerinə -7 yazacağam. -7x c-nin də yerinə 12 yazacağam. 3 üzeri 12. Və salam, tənliyimizi qurduq. Bu belə bir sualdır. 2000 2x çıxılsan 1000 bərabərdir 1002. Yəni bu çox sadə bir tənlikdir. Burada mənfi 1000-i digər tərəfə keçirəcəyəm, müsbət 1000 olacaq. Və bunları toplayacam 1002 ilə -20002 eləyir. Artıq aydın oldu ki x1-ə bərabərdir, çünki 2002-ni 1-ə qurduqda 2002 eləyir. Buradan aldıq ki x = 1. x kvadratı üstə gəl bx üstə gəl 9 = 0. Tənliyin 2 müxtəlif kökü var. b-ni tapın. Uşaqlar, nə vaxt tənliyin 2 müxtəlif kökü olur? Tənliyin nə vaxt 2 müxtəlif kökü? Olur? Kvadrat tənliyin əlbəttə ki, diskriminant 0-dan böyük olanda Diskriminant 0-dan böyük olanda tənliyin 2 müxtəlif kökü olur. Onda biz bunun diskriminantını tapaq. Deməli, diskriminant nə olacaq? Bilirik ki, b kvadratı - 4ac düsturu ilə hesablanır. B kvadratı çıxsın 4 vur a 1-dir, c də 9-dur. 4 vur 1 vur 9. B kvadratı - 36 və b kvadratı > 36. Burda uşaqlar, hər tərəfin kök altına salsaq, 36-dan +- 6 çıxır. Yəni 36-dan +- 6 çıxır və yadınızda qalsın ki, əgər kvadratın, demə, kvadrat, kvadrat bərabərsizliklərdə dəyişənin kvadratı > 36 olarsa, yəni burada > olarsa dəyişənin kvadratı, onda köklərin kənarları götürüləcək. Yəni mənfi sonsuzluqdan -6-ya qədər 6-dan da müsbət sonsuzluğa qədər köklərin kənarları götürdürəcək. Bu belə. Bundan əlavə biz nə tapa bilərik? Əgər bunun iki müxtəlif kökü varsa, e, deməli uşaqlar, müxtəlif deməyib, müxtəlif işarəli kökü varsa desə idi, müxtəlif işarəli kökü var. Onda digərdirs ki, müxtəlif işarəli köklərin hasili mənfi olur. Onda burada mənfi olmalı idi. Deməli ki, bu tənliyin kökləri eyni işarəli idi ki, eyni işarəli ədədlər bir-birinə vuranda müsbət eləyir. Deməli ki, hasil müsbət 9 olduğuna görə köklər də eyni işarəli olacaq. Yəni ya hər ikisi mənfi olacaq, ya da hər ikisi müsbət olacaq. Baxın, ya hər ikisi mənfi olacaq, yəni ya hər ikisi bu aralıqdan seçilməlidir, ya da hər ikisi bu aralıqda. Daha biri burdan, biri də burdan seçilə bilməz. Deməli bizdə burada cavab nə olacaq? Mənim sonsluq 6, 6 müsbət sonsluq. A parametrinin hansı müsbət qiymətində x kvadratı belə eləyək. X kvadratı çıxılsın 6x üstəcə A kvadratı bərabərdir 0 tənliyinin 2 bərabər kökü var. Deməli bu tənliyin 2 bərabər kökü var. Bizdən A parametrinin qiymətini soruşur. Görürük ki, bu nədir? kvadrat tənlikdir, çünki x-in qüvvəti 2-dir, x-in dərəcəsi 2-dir. Uşaqlar, bu kvadrat tənlikdir. Bizə deyək ki, bu tənliyin 2 bərabər kökü var. A nə ola bilər? Əgər bunun 2 bərabər kökü varsa, deməli diskriminant 0-a bərabərdir. Yəni b kvadratı - 4ac 0-a bərabərdir. B nədir? -6-dır. -6-nın kvadratı 36. Çıxılsın 4 vurulsun a1-dir. C-nin dəyəri də a kvadratı təyin edir. =0 36 = bax bu -4a kvadratını digər tərəfə keçirəcəyik müsbət 4a kvadratı olacaq a kvadratı = 36-ni 4-ə böləndə 9 eləyir a də =+- 3 eləyir deməli a-nın +- 3 qiymətində bu tənliyin 2 bərabər kökü var bizə deyir ki a parametrinin hansı müsbət qiymətində əlbəttə ki müsbət qiymət deyirsə biz də a-nı müsbət qiymətini cavab olaraq götürəcəyik 4/x - 4/x^2 = 1. Uşaqlar, can evvelcə bu kəsrləri toplayaq. Kəsrləri e, bağışlayın, bu kəsrləri çıxaq. Kəsrləri çıxanda nə edirik? Məxrəcləri bir-birinə vurub sürətləri məxrəcə çarpaz vururuq. Deməli x * x^2-ə də vuraq 4x^8 - 4x = 4x, 1. 4x^8 çıxılsın 4x. Burdan 4x-lər islah olunur. Bunu da çarpaz vursam, uşaqlı bax. 7 nə qalacaq? Bax, 8 vur bunu da açaq. x kvadratı + 2x = 1. İndi bunu çarpaz vuracam. Çarpaz vuranda belə olacaq. 8 = bax bunu 1-ə vuranda özə eləyəcək. x kvadratı + 2x. Buradan x kvadratı + 2x - 8 = 0. Toplayanda -2, vuranda -8 elyən ədədlər buranda -8 ilə əndətlər 2 - 4 olacaq 2 - 4. Deməli toplayanda -2 olmalıdır. Buranda -8, 2 - 4. Uşaqlar, biz bu kökləri alandan sonra gətirib burada məxrəcdə yerinə yazmalıyıq. Baxmalı yoxdur ki, əgər məxrəcdə 0 alınırsa, 0-a bölmə olmadığına görə ə, deməli bunun kökü, kök sayılmayacaq. İndi baxaq, 2-ni burada yerinə qoyanda 2 ilə 2-nin 4, 0 alınmır. Burada yerinə qoyanda 0 alınmır mənfi 4 de görsək, yəni də sıfır alınmır, sıfır alınmır. Deməli şey bunlar hər ikisi kök sayılır. Deməli burada cavablar oxçalar boyunca cavab olacaq 2 mənfi 4. Bizə deyir ki, köklərin cəmini tapın. Köklərin cəmi nə olacaq? -2 olacaq. 2x + y = 25. x + 2z = 32. 2y + z = 33. x + y + z cəmini tapın. Gəlin tapaq. Uşaqlar bax. Belə suallar düşəndə həmişə baxın görən tənlikdə nə iki dənə x, nə iki y, nə z var. Bax 2 dənə x, o da 1, 3 dənə x. y o da 2y, 3 dənə y. 2z, z 3 dənə z. Əgər x, y, z-lərin sayı bir-birinə bərabərdirsə, onda ola tərəf-tərəfə topluyu. Burda xy z-nin sayı bir-birinə bərabər olduğuna görə tərəf-tərəfə toplaya bilərik. 2x o da x elədik 3x. Topluyuruq y n y-y-y 3y 2z n z 3z bərabərdir 25 n 32 n 57 57 n 30 u 90 eləyir hər tərəfi 3-ə böləcəm x/y/z 90 3-ə böləndə 30 eləyir və əsala cavabı tapdıq bu şəkildə tənliklər sistemi görəndə uşaqlar bax bu sistemdir də artıq tənliklər sistemini görəndə bax belə həll edirsiniz <coughs> Bu aşnə təyinləsdim idi amma rahatdır deyə indi də öyrətdim tənliklərindən içində də öyrətdim elə. Növbəti belə bir sual var. x kvadratı - 5x = 20 bərabər 0. Kvadrat tənliyin kökləri x1 və x2 olarsa x1 * x2 / x1 + x2-ni tap. Görürsüz uşaqlar, bayaqdan eyni tip suallardır, eyni tip. Çevrilmiş kvadrat tənlik verir. Köklər hasili və cəmini soruşur. Deməli bu bərabərdir. Köklər hasili -20-dir. Köklər cəmi isə bunun əks işarəli qiymətidir, yəni 5-dir. -20-ni də 5-ə böləndə -4 eləyir. m - 4x = mn - 20. Tənliyin sonsuz sayda həlli olarsa, m və n parametrlərinin cəmini tapaq. Buna aid bir dənə misal bayaq işlədəydik. Tənliyin sonsuz sayda həlli olarsa, x = mn - 20 / m - 4 yazıb, deyəcək ki, bunun surəti də 0 olmalıdır, məxrəc də 0 olmalıdır. Əgər tənliyin sonsuz sayda həlli varsa, surət də, məxrəc də 0 olmalıdır. Bunu bayaq dedik ki, 0/0 olmalıdır ki, burdan sonsuzluq alınsın. Ona görə də məxrəci 0-a bərabər eləsək, m = 4 alınacaq. Surəti də 0-a bərabər eləsək, m-in yerinə 4 qoysaq 4n-20 = 0. Burdan 4n 4n = 20, n də bərabərdir 5 alınır. n də bərabərdir 5. Deməli m 4, n isə 5 alınır. Bizə nə deyir? m və n parametrlərin cəmini tapın. 4 + 5 = 9 olacaq x^3 2^1 / x^3 = 0. x-i tapın. Gəlin buradan x-i tapaq. Biz bilirik ki, 2 mötərizənin hasilı o vaxt 0 olur ki, ya 1-ci mötərizə 0 olsun, ya da 2-ci mötərizə 0 olsun. Buradan bu ikinci cətərə keçir, -2 olacaq. Çarpaz burax. Çarpaz vuranda deməli 1 bərabərdir -2-ni x-ə vuranda -2x, -2-ni 3-ə vuranda -6. Bu -6-nı gətirəcəm bura, 1-lə toplayacam, olacaq 7. Bərabərdir -2x. x də bərabər 7, -2-yə böləndə -3.5 eləyir. Və burdan x -3 aldıq, burdan da x-ə -3.5 aldıq. Amma x - 3.5 ola bilərmi görəsən? Ola bilər, çünki məxrəc 0 olmur. Amma x - 3 ola bilməz. Çünki x - 3 olsa, artıq məxrəc 0 olacaq. Məxrəc 0-dırsa, deməli burada sıfıra bölmə var. Lakin axı e, orta məktəb riyazət kursunda sıfıra bölmə olmadığı söylənilir. Yəni sıfıra bölmə yoxdur. Ona görə də burada x - 3 ola bilməz. X olacaq -3.5. Burada bizi çaşdırmaq istədi, lakin çaşdıra bilmədi. Növbəti sualımıza baxaq. 2x - -3, 3 vurulsun 1 + 1 / 2x - 3, 3 = 0. Tənliyin kökünü tapın. Gəlin tapaq. Ya birinci mötərizə sıfır olacaq. Buradan 2x = 3, x də bərabər 3/2, 1.5 alınır. Ya da ikinci mötərizə sıfır olacaq. Biz burada 1.5-i gətirib burada yerinə qoysaq 2 dəfə 1.5-i 3 eləyir. 3-dən 3, 3 çıxanda 0 eləyir. Məxrəcdə 0 alınır deyə bunu çox kimi saymayacağıq. İndi ikinci mötərizəni 0-a bərabər eləyək. 1/2x³ = -1. 1. Burdan alırıq ki 1 = -1 2x-ə vura biləndə -2x, -1 -2-ə vura biləndə müsbət 3. Müsbət 3-ü üç tərəfə mənfi 3 eləyir. 1-dən 3 çıxanda -2. -2 / -2 böləndə də 1 eləyir. x = 1. Deməli cavab olacaq x = 1. Bu Viət teoremini yaxşı öyrənin uşaqlar. 2x² - 5x + 1 = 0. Deyir ki, 1 / x1 + 1 / x2-ni tapın. Gəlin tapaq. Kəsrləri toplayanda məxrəcləri bir-birinə vurasıyıq. Surətlər məxrəclərə çarpaz vurub toplayasıyıq. Bu da Deməli necə olacaq uşaqlar? Baxın. İndi toplayanda biz demişdik ki, ikinci həddin əmsalının əks işarəli qiymətinə bərabərdir. Buranda da sərbəst həddə bərabərdir. Lakin götürüb biz burada -5, burada 1 yaza bilmərik. Bax burada da sizi çaşdırmaq istəyir. Ona görə yaza bilmərik ki, bu çevrilmiş kvadrat tənlik deyil. Axı mən bayaqdan bəri deyirəm ki, çevrilmiş kvadrat tənlikdə Viett teoremi tətbiq etmək olur. Çevrilməmiş kvadrat tənlikdə bunu tətbiq etmək olmur. Çevrilmiş kvadrat tənlik nədir? Baş həddin əmsalının 1 olduğu tənlikdir. Burada baş həddin əmsalı 2-dir deyə biz bunu çevrilmiş kvadrat tənliyə gətirəndən sonra Vieta teoremini tətbiq eləyə bilərik. Ona görə də hər tərəfi 2-yə bölək və bunu da 2-yə bölürəm. 5-i də 2-yə bölürəm. 1-i də 2-yə bölürəm. Ha, indi yaza bilərəm ki, x1 ilə x2-nin cəmi 2.5-dir. Bə gəl x-i yazım. x1 ilə x2-nin cəmi 2.5-dir. A xərici də 0.5. Virgülləri bir də nə sağa çəkirəm. 25-i 5-ə böləndə 5 alınır. Köklərindən biri 1-ə bərabər olan kvadrat tənliyi göstərin. Gəlin bura baxaq. Hardadır? Baxın burada. Köklərindən biri 1-ə bərabər olan kvadrat tənliyi göstərin. Uşaqlar, kvadrat tənliyin köklərindən biri 1-ə bərabərdirsə Yəni x 1-dir. Bunu bizə demək istiyi. X 1-dir. Əgər x 1-dirsə, gətirib x-in yerinə 1 yazacağıq. Hansında 0 alınsa, demək ki 1 həmin ifadənin köküdür. Çünki kök nəyə deyilir? İfadəni sıfıra çevirən qiymətə deyilir. Yəni kök ifadəni sıfıra çevirən qiymətdir. 1 də bu ikinci bu tənliyin köküdürsə, əgər bu tənliyi sıfıra çevirməlidir. Ona görə də bu tənliklərdə x-in yerinə 1 yazacağıq. Hansı 0 alınarsa deyəcək ki amentablın çocudur. 4-ü 1-ə vuranda 4, çıxılsın 2 elədir 2, 2-dən də 3 çıxanda -1. Bu olmadı. Hansı <coughs> ola bilər bu burada? Məsələn bax D variantı ola bilər. 2-dən 3 çıxanda -1, mənfi -1 ilə biri 0 olacaq. Bu da cavab D variantı olacaq. 2 İki bölünsün x bərabərdir 1 bölü 3. Bu da bayaqçı e, birinci misalda olan tip misal, yəni həmin misal kimi misaldır. Yəni bu tənasi tənlik, tənasiüb tənliyi. Tənasiüb tənli. tənliyinin kənar ədədlərin hasilı orta ədədlərin hasilinə bərabərdir. x vur 1 bərabərdir 2 vur. Üç. Buradan da x bərabərdir 6 alırıq uşaqlar. Kök altında -x kvadratı - 2x - 1. Ha, bu tənlik deyil ki. Bu tənlik deyil. Sadəcə deyir ki, ifadəni sadələşdirin. Bizə bunu deyir, amma daha yazmışıqsa, gəlin bunu eləyək tənlik deyil, sadəcə də iki ifadəni sadələşdirin. Gəlin bu ifadəni sadələşdirək. Əvvəl, əvvəlcə burda mənfini qoyaq mötərizə xaricinə. x kvadrat + 2x + 1 eləyir. bərabərdir kök altında x kvadrat + 2x + 1 isə müxtasar vurma düsturuna əsasən x + 1-in mötərizə kvadratıdır. İndi uşaqlar baxın. Yaxınca sizdə belə bir sual yarandı ki, axı güt dərəcəli kökün altında mənfi ola bilməz axı. Güt dərəcəli kökün altında mənfi ola bilməz. Baxın, x + 1 1 mötərizəsində x nə olur olsun, mənfi də olsa, müsbət də olsa, kvadratı həmişə müsbət olacaq. Yəni bu mötərizənin kvadratı həmişə müsbətdir. Lakin qabağında mənfi olduğuna görə ümumi ifadə mənfi qiymət alır. 40 dərəcənin kökünün altında da mənfi ola bilməz. Hə, deməli ki, bu ifadənin qiyməti sıfıra bərabər idi. Burdan alırıq ki, baxın burdan alırıq ki, x^1 0 idi. Çünki 0-ın mənfi müsbət olmur da, 0 dərəcə kök altında 0 ola bilər. Burdan x = -1 alırıq. Deməli onda x = -1 olanda bu gedir sıfıra. Qalır 2x + 4. 2x + 4 qalır. Burada da x = -1-dir. 2 vur -1 üstə 4. O da bərabərdir 2-ni -1-ə vurduqda -2 üstə 4. 4-dən 2 çıxanda 2 eləyir. Cavab 2 olacaq. İfadəni sadələşdirdik. Sonra belə bir sual gəlir. 1/x üstə 2 üstə 2/x bərabər x üstə 1 üstə 2 böl 2x üstə 4. Gəlin baxaq uşaqlar. Bunu həll eləməliyik. Gəlin bunu həll edək. Əvvəlcə bunları ortaq məxrəcə gətirək. Yəni bunları toplayaq. Toplayanda məxrəcləri bir-birinə vururuq, belədir. Surətlər məxrəcə çarpaz vurub toplayırıq. 2x + 4 == 2x + 1 / uşaqlar bunu məxrəc və sürətini 2-yə ixtisar eləyirəm. Bax sürəti də 2-yə bölürəm. Məxrəci də bunu 2-yə böləndə x, bunu da 2-yə böləndə 2. Ha nə gördüm burada? Baxın, oxşar məxrəclər gördüm. Sadəcə burada bir dənə x çatmur. Ona görə də bunun hər tərəfin x-ə vuracam. Burada x-ə vurdum x oldu. Və salam, indi bunu çəkəcəm digər tərəfə. Məxrəclər eynidir deyə çəkəcəm digər tərəfə ki, hesablanım rahat olsun. Deməli x ilə 2x-i 3x + 4. Bunu digə təvəşərinə çıx x olacaq. Çıx x. Məxrəclər də olduğu kimi qalır. = x üstəcə 1. Baxın bu kəsri bu tərəfə çəkirdim. Bu tərəfə çəkəndə məxrəclər eyni deyə məxrəc olduğu kimi qalacaq. Surətlər hesablanacaq. Yəni bunun surətindən bunun surətini çıxacam. Niyə? Çünki burada üstəcəldə o bir təvəşərinə çıx olur. Yəni bunu çıxacam. Məndə çıxdım. Sağ tərəfdə qalan ifadəni də yazdım indüşaqla 3x-dan x çıxanda 2x eləyir 2x^4x vur x^2 = x^1 və burdan 2-ni mötərizə xaricinə çıxarsam 2-ni mötərizə xaricinə çıxarsam belə olacaq 2 vur x^2 x vur x^2 x^2-lər burdan ixtisar gedir qalır 2/x burada x^1 eləyir İndi bunları uşaqla çarpaz vuraq. Bunun məxrəci 1 idi də. Çarpaz vuranda bir dəfə 2-nin 2, x x-ə vuranda x kvadrat, x-i 1-ə vuranda x. Burdan da x kvadrat + x - 2 = 0. Toplayanda -1 vuranda -2 eləyən ədədlər. Görürsüz ki, burada çevrilmiş kvadrat tənliyi alınır. Bunu Vieta teoreminə görə köklərini tapanda toplayanda -1, vuranda -2 eləyən ədədləri tapacağıq. Bu da 1, -2-dir. 1, m y = 4 - x kvadratı y = modul x deyir ki bu funksiyaların qrafikləri neçə nöqtədə kəsişir Funksiyaların qrafiklərinin kəsişməsindən söhbət açır və neçə nöqtədə kəsişir deyir Əgər funksiyaların qrafikləri kəsişirsə onda y-lər bərabər olur vətən dərsimizdən bilirik onda sağ tərəflər də bərabər olacaq Bunu bir dəfə olduğu kimi açasıyq Bir dəfə də əks işarə ilə açacağıq. Deməli modul x yazaq. İndi burada da modul x-i bir dəfə olduğu üçün bir dəfə əks işarə ilə çıxartmalıyəm. Burada da bir dəfə olduğu üçün bir dəfə əks işarə ilə çıxartmalıyəm. Hər ikisində də eyni şeyi tətbiq eləndə zətfən cavablar təşrharlanır. Ona görə də sağ, sağ tərəfi ancaq olduğu kimi açacam. Yəni 4 - x kvadratı bərabərdir x mənfi 4x kvadratı bərabərdir x. Ancaq olduğu kimi açırıq. İndi uşaqlar bax. Burda -x kvadratını digər tərəfə keçirim, olsun x kvadratı. +x - 4, 4 də digər tərəfə keçirdim. Bunu da açanda -4 + x kvadratı bərabərdir x eləyir. X kvadratını yazıram, x-i digər tərəfə keçirirəm. Bir də -4 var uşaqlar bunun diskriminantını hesablayım. D b kvadrat 1 kvadrat 1 - 4ac 4 * 1 * -4, yəni -16. -16 + 16 deməkdir. Bu 17 eləyir. Eyni zamanda burada da D = b kvadrat - 4 * 1 * -4. Bu da 17 olacaq. Bunun köklərini tapsam x1 = -b + kök altında d bölünsün 2a eyni zamanda x2 bərabərdir -b - kök altında d/2a bunun kökünü tapsan ana x bərabərdir -b deyəndə burada 1 olacaq artıq + kök altında d bölünsün 2a bir də x2 bərabərdir 1 + kök altında 17 e belə - kök altında 17/2a olacaq Baxın görüsünüz uşaqlar, 4 dənə müxtəlif köç halındır. 4 dənə müxtəlif köç halını. Bizə deyir ki, funksiyaların qrafikləri neçə nöqtədə kəsişir? Deməli, 4 nöqtədə kəsişirlər. Funksiyanın qrafiklər 4 nöqtədə kəsişir. Bu qədər uşaqlar. Mən Daşqın müəllim. Bu gün Math Steps Club kanalında sizinlə 9-cu sinif buraxılış imtahanına düşmüş tənliklər mövzusuna aid sualların izahlarını izahları ilə tanış olduq. Uşaqlar, əgər videomu bəyəndinizsə, kanalıma abunə olun, dəstək olun, like eləyin və yorumlarınızı yorum yerində yazın. E, hansı mövzulardan zəifsinizsə, hansı mövzulardan çətinlik çəkirsinizsə, onu da qeyd eləyin. Mən də videolarımı ona uyğun çəkim. Sağ olun uşaqlar, gələn görüşlərdə.